Hoş geldin. Marsan'da bizim geldiğimiz zaman da bir tane Nurcuman'ın nevesinin yoldaşı Marsan kendi. Öğretmen de yollak kazandı o. O değil de. Öğretmen de yollak edip bir tane oradan yiyeceğim. Oğulları. Sahide kalı oradan bir daha. Ben nenem de Şeki'den de. Ben de Aliye Korkmaz, Durullah oğlu. Katlayım Marsan kendinden hazır olmuşum. Üçtəpə Təlim Tədris Mərkəzində zabitlik kursunu oxumuşam. Leytinant rütbəsi ilə tam komandiri vəzifəsində 2 il Müdafiə Nazirliyində işləmişəm. Ondan sonra 4 il Əmlak Məsələləri üzrə Dövlət Komitəsinin Kadastr Mərkəzində 4 il işləmişəm, 2016-ya qədər. Müxtəlif özəl sektordə vəzifələrdə olmuşam. Filial müdür olmuşam, şirkət rəhbəri olmuşam, inşaat, tikinti şirkətində. 44 günlük vətən müharibəsinin iştirakçısıyam. Baş leytanın rütbəsi, hərbi rütbəsi verilib müharibə iştirakım vaxtında. Müxtəlif medallarla tərtib olmuşam. Son iş yerimdə Bakı Şəhər Dövlət Reklam Agentliyinin Bakı Şəhərin Nəzarət və Monitoring Şöbəsinin müdür mavini və müdür vəzifəsində işləmişəm şöbə. Milli Məclis deputatlığa namizəd olmaqda məqsədim yaşadığım rayonda ümumiyyətlə uzun illərdir heç nəyin dəyişdiyini özüm hiss eləmədiyimə görə millət vəkilliyinə namizəd etdiyini dəyər sormuşam. Deyil oldu. Çox sağ ol. 113 saylı Qax Şəki Seçki Dairəsində 10 nəfər namizəd var. Onlardan biri də mənim. Sizin sağlığı olmadı. 9 dənə, 10 dənə Şəki kənddir. Şəkidən kənddər. Şəki kənddər ədəsi var. Bəli. Bir də ümumi qalq. Bu 113 saylı Şəki, Qax Şəki Seçki Dairəsi. 113 saylı dairəyə aid. Kəndlər Qaxa yaxın olduğuna görə seçiləcək millət vəkilidir. Sizin buradakı 9-10 dənə kəndi. Bəli. Əhatəlidir. Heç ömrü boyu seçkiyə getməyən öydəyə qarılar var, onlarda qarşıq. Sağ olun. Sən bizi saydığına gəl.